Deməli, baxırıq düz xəttli hərəkət bölməsindən yol, yer dəyişmə, trayektoriya mövzularının test izahına. Birinci sualda deyir ki, cismin hərəkəti zamanı cızdığı xətt adlanır. Yəni, necə adlanır? Cismin hərəkət zamanı cızdığı xəttə biz trayektoriya deyirik. Venn diaqramına uyğun gələn bəndləri yazın. İkinci sual. Baxaq deməli, biridə deyir ki, el hərfi ilə işarə olunur. El hərfi ilə yol işarə olunur. Ona görə biri yazırıq bura. Sonra, vektorial kəmiyyətdir. Vektorial kəmiyyət yer dəyişmədir. Yol skalyar kəmiyyətdir, yer dəyişmə isə vektorial kəmiyyətdir. İkili yazırıq bura. Trayektoriyanın uzunluğudur. Trayektoriyanın uzunluğuna yol deyilir. Ona görə yol yazırıq, 3 yazırıq yola. Beynəlxalq sistemdə vahidi metrdir. Hər ikisinin, yolun da yer dəyişməndə beynəlxalq sistemdə vahidi metrdir. Ona görə 3-ü də yazırıq bura. Mən burada deyəsəniz, beynəlxalq sistemdə vahidi metrdir, 4 variantıdır, 4-ü yazırıq bura. Trayektoriyanın başlanğıc və son nöqtələrini birləşdirən vektordur. Bu isə yer dəyişmədir. Trayektoriyanın başlanğıc və son nöqtələrini birləşdirən istiqamətlənmiş düz xətt parçasına yer dəyişmə deyilir. Baxaq 3-cü suala. Samir evdən məktəbə gedərkən 200 metr, baxın 200 metr yol qət edir. O məktəbə gedib, yenidən eyni trayektoriya ilə evə qayıtsa, getdiyi yol və etdiyi yer dəyişmə neçə metr olar? Biz məsələləri həll edərkən orada bəzi vacib məqamları xırdalamaq, yəni onları qeyd etmək, məsələ həll etməyimizdə çox köməyimiz ola bilər. Ona görə bəzi məsələləri qeyd edək. Məsələn, belə bir ev olsun, tutalım. Samir buradan evdən gedir məktəbə. Bu da tutaq ki, məktəbdir. Məsələn, belə bir məktəb var. Samir evdən məktəbə 200 metr yol gedir. Məktəbə getmək üçün, yəni onun yolu 200 metrdir. Deyir, o yenidən eyni trayektoriya ilə evə qayıtsa. Baxın, bu 200 metr getdi məktəbə bu trayektoriya ilə. Yenidən həmin trayektoriyanı da nə edir? 200 metr qayıdar da. Çünki bunun yolu 200 metrdir buradan ora, o trayektoriya boyunca. 200 metr məktəbə getdi və yenidən məktəbdən evə 200 metr qayıtdı. Yaxşı, bunun onda getdiyi yolu tapanda nə edərik? Bu getdiyi ümumi bütün yolları toplayaraq bu bizə verər Samirin ümumi yolunu. Deməli, bu 400 metr yol gedib. Yaxşı, bəs yer dəyişməsi nə qədər olar? Yer dəyişmə bayaq dedik, cismin başlanğıc və son nöqtələrini birləşdirən istiqamətlənmiş düz xətt parçasıdır. Yəni, biz yer dəyişməyə baxarkən cismin bir hərəkətə başladığı nöqtəyə baxırıq, bir də hərəkəti bitirdiyi nöqtəyə, yəni son nöqtəsinə baxırıq. Burada Samir hərəkətə hardan başlayıb? Evdən başlayıbdır. Məsələn, evə deyək, elə A nöqtəsi deyək, məktəbə də B nöqtəsi deyək. Bu A nöqtəsindən B nöqtəsinə getdi və yenidən evə qayıtdı. Yəni A nöqtəsinə qayıtdı. Bunun başladığı nöqtə də A nöqtəsidir, qayıtdığı nöqtə, hərəkətin bitirdiyi nöqtə də A nöqtəsidir. Onda bunun yer dəyişməsi nə qədər olar? Əlbəttə ki, 0 olar yer dəyişməsi. Olur cavab D variantı. 400 metr getdiyi yol, yer dəyişməsi isə 0-dır. Ümumiyyətlə, cismin əgər başlanğıc nöqtəsi ilə son nöqtəsi, yəni hərəkəti bitirdiyi nöqtə üst-üstə düşürsə, bu o deməkdir ki, cismin yer dəyişməsi 0-dır. Sonra, trayektoriyanın formasına görə hərəkət neçə cür olur və hansılardır? Hərəkət 2 cür olur trayektoriyanın formasına görə. Əyri xətli, bunu əyri xətli. Əyri xətli və düz xətli. Sonra, baxırıq 5-ci suala. Yer dəyişmə hansı hərflə işarə olunur? Yer dəyişmə S hərfi ilə işarə olunur. B variantı. Cismin getdiyi yolu hesablayın. Cavabı kilometrlə ifadə edin. Burada baxırıq şəklə, cismin getdiyi yolun müxtəlif parçalar şəklində verilib. Biz cismin getdiyi yolu taparkən bu parçaların hər birinin uzunluğunu toplasaq, biz cismin getdiyi ümumi yolu tapmış olaraq. Əvvəlcə baxaq AB hissəsinə. AB hissəsində cisim 60 metr yol gedib. Yazırıq buradan. 60 üstə gəlinsin. BC parçasının uzunluğu 500 metrdir. Yəni cisim burada 500 metr yol gedib. Üstə gəlsin. CD hissəsi. CD hissəsində də 60 metr gedib. Onu da toplayırıq. Üstə gəl, yenidən DY hissəsi, bu da 500 metrdir. Bunu da topladıq və bu ümumi nə qədər eləyir? 1120 metr. Bu cismin getdiyi yol 1120 metrdir. Amma bizdən deyir ki, cavabı kilometrlə ifadə edin. Cavabı kilometrlə ifadə edəndə biz metri kilometrə çevirəndə necə eləyirik? Bölərik. 1120 metr tapmışıq cavabı, 1120 metr. Bunu 1000-ə bölərik, bu bizə verər 1,12 kilometr. 1,12 kilometr, yəni B variantı.
7. Hansı skalyar fiziki kəmiyyətdir? Burada qüvvə vektorial kəmiyyətdir, təcil vektorial kəmiyyətdir, yerdəyişmə vektorial kəmiyyətdir. Burada skalyar kəmiyyəti olan yoldur. Yol skalyardır, yerdəyişmə vektorialdır bu mövzuda. Baxıq 8-ci suala. 8-də deyir, şəklə əsasən O nöqtəsindən hərəkətə başlayan avtomobilin X və Y oxları üzrə getdiyi yol və etdiyi yerdəyişməni hesablayın. Biz burada bir şeyə baxaq. Məsələn, X üfüqi oxdur, burada Y şaquli oxdur. X oxu üzrə görürük ki, bu avtomobil ancaq bir istiqamətdə hərəkət edir. Ancaq irəli doğru hərəkət edir X oxu üzrə. Yəni, bu istiqamətin X oxuna nəzərən deyirəm bunu. X oxuna nəzərən istiqamətin dəyişməyib. X oxunda hərəkət hardan başlayıb? Sıfırdan başlayıb və gəlib hara? 28-ə. Bunun düz xəttə hərəkətinə görə getdiyi yol və yerdəyişmə bir-birinə bərabər olur. Getdiyi yol 28 metrdir. Çünki sıfırdan başlayıb və 28-ə qədər gəlibdir. Eyni zamanda burada SX var. Bu da onun yerdəyişməsidir. Burada vektor işarəsi olmalı. Burada SX var. O da onun X oxu üzrə yerdəyişməsi. Baxırıq X oxu üzrə cisim neyiniyib? Sıfırdan başlayıb və gəlibdir 28-də dayanır. Deməli, bu da 28 metr yerdəyişmədir. Baxaq Y-ə. Y-də getdiyi yola baxaq. Getdiyi yola baxmaq üçün görürük ki, cisim sıfırdan başlayıb. Y-də gəlib qalxıb. Baxın, bu istiqamətdə bu oxla gəlir və bu nöqtədə 24-ə qədər gəlibdir. Deməli, bura qədər bir yol gedir cisim. 24 metr burada gedir. Üstə gəlinsin. Sonra o 24-dən 18-ə gəlibdir. Baxın, 24-ə qədər qalxdı cisim. 24-ə. Sonra yenidən 24-dən 18-ə düşdü. Burada neçə metr hərəkət etdi? Daha 6 metr də burada hərəkət etmiş olur. Üstə gəlinsin 6 metr. Bu o eləyir, onun 30 metr eləyir. Bu cismin Y oxu üzrə getdiyi yoldur. Bu cisim Y oxu üzrə 30 metr yol gedir. Və yerdəyişməsinə baxaq. Yerdəyişmə bilirdik ki, nə idi? Cismin başlanğıc və son nöqtələrini birləşdirin. Baxırıq, bu cismin Y oxu üzrə başlanğıc nöqtəsi, hər ikisi üzrə ümumiyyətlə başlanğıc nöqtəsi 0-dır. Y oxu üzrə son nöqtəsi haradır? Baxın, uyğun gələn nöqtə 18 metrə uyğun gəlir. Deməli, bunun başlanğıcı 0-dadır, son nöqtəsi, dayandığı nöqtə isə 18-dədir. Bu iki nöqtə arasındakı düz xəttin uzunluğu bizə yerdəyişməni verir. 0 ilə 18-in arasındakı düz xəttin uzunluğu da nəyə bərabərdir? 18 metrə bərabərdir. Deməli, bu cismin Y oxu üzrə yerdəyişməsi 18 metrdir. Baxırıq 9-cu suala. 9-da deyir, aşağıdakı hərəkətlərdən hansında yerdəyişmə sıfıra bərabər olar? Yerdəyişmənin sıfıra bərabər olmaq üçün cisim başladığı nöqtəyə, yəni hərəkət edən bir cismin yerdəyişməsinin sıfır olmaq üçün cisim hərəkətə başladığı nöqtəyə qayıtmalıdır yenidən. Biz indi variantlarda cisim hərəkətə başladığı nöqtəyə qayıdan bir cavabı seçməliyik. Baxın, A variantında deyir, Gəncədən Bakıya gedən avtomobilin hərəkəti. Gəncədən Bakıya avtomobil getdi, amma bizə bunun geri qayıtmağını deməyib. Deməli, bu avtomobilin yerdəyişməsi sıfır deyil. Sonra, məktəbdən evə gedən şagirdin hərəkəti. Şagird nə edir? Məktəbdən evə qayıdır. Bizə demir ki, bu yenidən evdən də məktəbə qayıdır. Əgər bunu desəydi, onda deyərdik, ya. Amma bu məktəbdən evə gedən şagirdin hərəkətində yerdəyişmə sıfır deyil. Baxırıq C variantına. Bərdədən Füzuliyə gedən və yenidən Bərdəyə qayıdan avtobusun hərəkəti. Neynədir? Bərdədən başlanğıc nöqtəsi Bərdədir bu maşının, avtomobilin. Bərdədən Füzuliyə getdi bu avtobus. Yenidən baxın, gəldi Füzuliyə və Füzulidən yenidən neynədi? Qayıtdı Bərdəyə. Füzulidən də və burada deyir ki, yenidən Füzulidən də qayıtdı Bərdəyə. Onda bu avtomobil nədir? Başlanğıc nöqtəsi də Bərdədir, son nöqtəsi də Bərdədir. Yəni, bunun yerdəyişməsi sıfıra bərabərdir. Cavab olur C variantı. D-də deyir, ağacdan düşən yarpağın hərəkəti. Ağacdan düşən yarpaq düşür yerə, ondan sonra bir yerə hərəkət etmir çox. Ona görə onun yerdəyişməsi sıfır deyil. Gəlirik, baxaq 10-cu suala. 10-cu suala deyir, Rəvan çörək almaq üçün marketə gedir. O yolun 4/1 hissəsini getdikdən sonra pulu evdə unutduğunu xatırlayaraq geri qayıtdı. Rəvan evdən pulu götürdükdən sonra yenidən marketə gedərsə, onun bu hərəkət boyu getdiyi yolu hesablayın. Baxırıq, Rəvancının evi ilə market arasında 540 metr məsafə var. Və Rəvan ilk dəfə evdən çıxanda gəlir və yolun 4/1 hissəsində yadına düşür ki, bu pulu götürməyib və yenidən evə qayıdır. Yaxşı, biz bu 4/1 hissəsinə qədər müəyyən bir yol gəlibdir. Yəni, birinci hissədə bir yol gəlib, sonra evə qayıdıb. Buna deyək ikinci hissə, sonra yenidən evdən marketə gəlib, buna da deyək üçüncü hissə. Biz
bu hissələrin hər birində getdiyi yolu tapıb toplasaq, rəvanın getdiyi ümumi yolu tapmış olarıq. Onu tapmaq üçün nə etməliyik? Deyir, yolun 1/4 hissəsini getdikdən sonra evə qayıdır. Əvvəlcə nə etməliyik? Deməli, bu yolun 1/4-ni tapmalıyıq. 540-ın da 1/4-ni tapmaq, 540-ı 4-ə bölmək deməkdir. 540-ı 4-ə bölsək, bu bizə eləyər 135 metr. Deməli, bu 135 metr gəldikdən sonra xatırlayır ki, pulu unudubdur. Qayıdır evə. Yaxşı, bu 135 metr gəldi. Bunu bir yerdə kənarda burada yazıram. Elə bu üstə yazın, ya da aşağıda yazın. 135 metr. Üstə gəlinsin. Gəldi və yenidən bu neyniyir? Evə qayıdır. Gəldiyi qədər də qayıdırsa, onda 135 metrdə evə qaydanda yol gedir. Üstə gəl, sonra evdən artıq birbaşa marketə gedir. Bu yol da bilir ki 540 metrdir. Onda bunu da toplasaq 540 metr, bunların hamısında metr var. Bu onda neçə eləyər? 270, 810 metr. 810 metr rəvanın ümumi yol getmişdir. Bu hərəkət müddəti boyunca. Baxırıq 11-ə. İdmançı stadionun ətrafında tam bir dövr qaçır. Buna əsasən aşağıdakılardan hansı fikir doğrudur? Tam bir dövr qaçmaq odur ki, məsələn, burada bir stadion çəkim. Məsələn, belə bir stadionumuz olsun. Tutalım bu stadionun idmançı bu A nöqtəsindən hərəkətə başlasın. Bu A nöqtəsindən hərəkətə başlayır. Bunun ətrafı boyunca qaçır, tam bir dövr qaçır. Və gəlir yenidən A nöqtəsinə. Bu cisim A nöqtəsinin tam bir dövr qaçmağı, yəni o deməkdir ki, A nöqtəsindən başladı, yenidən A nöqtəsinə də qayıtdı. Biz də nə demişdik? Cisim başladığı nöqtə ilə son nöqtəsi üst-üstə düşəndə, hərəkətə başladığı nöqtə ilə hərəkəti bitirdiyi nöqtə üst-üstə düşəndə bu cismin nəyi sıfır olurdu? Yer dəyişməsi sıfıra bərabər olurdu. Deməli, idmançının yer dəyişməsi sıfırdır. Biz indi baxaq variantlara. Yol və yer dəyişmə bərabərdir. Biz bax, müəyyən bir yol gedib, amma yer dəyişməsi nədir? Sıfırdır. Deməli, bərabər deyil. Yol sıfırdır. Yol sıfır ola bilməz, çünki idmançı stadion ətrafında qaçıbdır. Bu artıq müəyyən yol gedibdir. Həm yol, həm də yer dəyişmə sıfıra. Dedik ki, yol sıfır deyil. D variantı. Yer dəyişmə sıfıra bərabərdir. Burada vurğuladığımız kimi. 12-də deyir ki, ABCD trayektoriyası üzrə hərəkət edən cismin getdiyi yolu və yer dəyişməsini hesablayın. Bayaq dediyimiz kimi, əgər bir cismin getdiyi yolu tapırıqsa, onun getdiyi yolların, yəni bu parçaların hamısını toplamalıyıq. Baxırıq, cisim ilk hissədə A-dan B-yə gedir. Getdiyi yolun uzunluğu 6 metrdir. Üstə gəl. İkinci hissədə B-dən C-yə gedir. Yəni 10 metrdə burada gedib. Üstə gəlinsin. C-dən D-yə də 6 metr yol gedibdir. Bu cismin getdiyi ümumi yol eləyir 22 metr. Deməli, yolu tapdıq 22 metr. Bura yazırıq. Yer dəyişməsi bəs. Bir cismin yer dəyişməsi dedik, tərifi necə idi? Cismin başlanğıc və son nöqtələrini birləşdirən istiqamətlənmiş düz xətt parçası. Baxırıq, cismin başlanğıc nöqtəsi A-dadır, son nöqtəsi haradır? D. Son nöqtəsi isə D-dədir. Oxu biraz düz çəkmədi. Hə. Bunu yenidən çəkim. Deməli, A-dan D-yə. Yox, çəkək bu şəkildə. Hə, bu oxun uzunluğu bizə yer dəyişməni verir. Bu oxun uzunluğu da bərabərdir, əlbəttə ki, BC-yə. BC 10 metr olduğuna görə burada 10 metr olur və bu 10 metr nəyi olur? Bu cismin yer dəyişməsi olur. Yer dəyişməyi də yazaq 10 metr. Baxaq 13-də nümunələr. Bunları özünüzün tapmanız daha məsləhətdir. Baxaq 14-də. Bu hissəni silin. Deməli, 14-də nə deyir? Şagird məktəbin qarşısından onun divarı boyunca hərəkət edərək yenidən hərəkətə başladığı nöqtəyə qayıtdı. Bu zaman o 800 addım atarsa, şagird neçə metr yol getmiş olar? Burada çətin bir şey yoxdur. Şagird ümumi 800 addım atıbdır. Bizdən getdiyi yolu soruşur. Əgər yer dəyişməsini soruşsaydı, burada deyir ki, başladığı nöqtəyə qayıtdı. O zaman bu şagirdin yer dəyişməsi nəyə bərabərdir? Sıfıra bərabərdir. Amma bizdən bunu istəmir. Bizdən deyir ki, şagirdin getdiyi yolu hesablayın. Şagirdin yolunu hesablamaq üçün də bizə getdiyi addımın sayını verib, 800 addım gedib bu şagird və hər bir addımın orta qiyməti deyir 40 santimetrə bərabərdir. Və görürük cavablar metrirdəndir. Ona görə biz 40 santimetri metrə çevirsək, eləyər 0,4. 800-ü də onda 4-ə vursaq, bu sıfırlar ixtisar gedər. 80 vurulsun 4 bizə verir nə?
320 metr. Deməli, bu şagirdin getdiyi yol 320 metrdir. Baxırıq 15-ci suala. 15-də deyir, cisim düz xətt boyu istiqamətini dəyişmədən hərəkət edərsə, yol və yer dəyişmə arasında əlaqə necə olur? Əgər cisim düz xətt boyu, yəni düz xətt üzrə istiqamətini dəyişmədən hərəkət edirsə, onun getdiyi yol yer dəyişməyə bərabər olur. Sizə baxırıq, yolun yer dəyişməyə bərabər olduğu variant C variantındadır. 16. İdmançı radiusu 25 metr olan çevrə şəkilli stadionun A nöqtəsindən hərəkətə başlayaraq 4,5 dövr edib dayanır. Buna əsasən aşağıda verilənləri təyin edin. Aşağıda verilənləri təyin edin. Deməli, idmançı bu stadionun ətrafında 4,5 dövr hərəkət edir. Bizdən deyir, idmançının getdiyi yol. İdmançının getdiyi yol, əgər bir cisim çevrə üzrə hərəkət edirsə, onun getdiyi yolun uzunluğu bu şəkildə tapılır. Çevrənin uzunluğu, yəni 2πr vurulsun dövrlərin sayı. Yəni, bu idmançı çevrə ətrafında neçə dövr eləyib? Çevrənin uzunluğunu həmin dövrün sayına vuranda bizə cismin getdiyi yolun qiymətini verir. Baxırıq burada. Bizim 2 düsturun özündə pi var, r çevrənin radiusu var, n dövrlərin sayını da burada bizə verib nə qədər? 4,5 dövr. Bunu da verib. Onda biz bu cismin getdiyi yolu rahatlıqla hesablaya bilərik. Aşağıdan yazıram hesaplamanı. 2 vurulsun P-imizin qiyməti 3 vurulsun. R-in qiyməti radius görürük neçədir? 25 metrdir. 25. Vurulsun neçə dövr eləyib? 4,5 dövr eləyib. Deməli, 2-ni 3-ə vursaq eləyər 6. 6-nı 25-ə vursaq 150. 150-ni 4,5-ə vursaq 675 metr. Bu idmançının getdiyi yol 675 metrdir. Elə bunu buradan qarşısından yazıram. 675 metr. Baxaq B. İdmançının etdiyi yer dəyişmə. Yer dəyişməni biz necə tapırdıq? Cismin başlanğıc və son nöqtələrinə baxırdıq. İndi biz burada cismin son nöqtəsini təyin etməliyik ki, bu cismin yer dəyişməsini tapa bilək. Baxın, bu deyir 4,5 dövr eləyir. Cisim 1 tam dövr elədiyi zaman başladığı nöqtəyə gəlir. Yəni, 1 dövr elədi, gəldi A nöqtəsinə. 2 dövr elədi, gəldi A nöqtəsinə. 3 dövr eyni şəkildə və 4 dövr. 4 tam dövr elədi və bu cisim A nöqtəsindədir. Və deyir, bu cisim 4,5 dövr eləyib. Yəni 4 dövrdən sonra bir dənə 0,5, yəni yarım bir dövr eləyibdir. Bu yarım dövr onda gəlib hara çıxır? Çevrənin digər hissəsinə, C hissəsinə gəlib çıxır. Deməli, bu cisim sonda dayanıb C nöqtəsində. Yaxşı, bunun yer dəyişməsi nə idi? Başlanğıc və son nöqtəni birləşdirən düz xətt. Bir dənə düz xətt çəkək. Başlanğıcdan sona doğru. Bunun da rəngi olsun, biraz seçilən rəngi, qırmızı rəng. Baxın, başlanğıcdan sona doğru bir xətt çəkdik. Bu xətt bu çevrənin nə idi? Radiusunun 2 mislinə bərabərdir. Yəni, onun yer dəyişməsi, bu cismin idmançının yer dəyişməsi 2 r-ə bərabərdir. Radiusun 2 mislinə və ya çevrənin diametrinə bərabərdir deyə bilərik. Radiusu da 25 metr olduğundan 25-i 2-yə vursaq, bu cismin biz yer dəyişməsini taparıq. Yer dəyişməsi neçə metr olur? 50 metr. Bunu da elə buradan yazım. 50 metr. İdmançının dayandığı nöqtə, bunu da artıq tapmışıq. İdmançı gəlir, harada dayanır? C nöqtəsində dayanır. Bunu da bura bu şəkildə qeyd edək. Sonra 17-ci sual. Aşağıdakı ifadələrdən hansılar doğrudur? Çevrə üzrə hərəkət edən cismin yer dəyişməsinin ən böyük qiyməti radiusun 2 mislinə bərabər olur. Bu ifadə doğrudur. Əgər bir cisim, baxın, burada bir çevrə var idi. Bir cisim çevrə üzrə hərəkət edirsə, onun yer dəyişməsinin ən böyük olduğu hal radiusun 2 mislidir. Yəni, bundan böyük olmur. Digər olan hallar bundan kiçik və ya 0 haldır. İkinci, yol həmişə yer dəyişmədən böyük olur. Bu, həmişə sözü burada yanlışdır. Yol yer dəyişməyə bərabər və ondan böyük olur. Nə vaxt bərabər olur, onu bayaq videoda dedim. Bayaqki sualda dedim. Əgər cisim istiqamətini dəyişmədən düz xəttlə hərəkət edərsə, o zaman getdiyi yol yer dəyişməyə bərabər olur. Amma burada həmişə yol yer dəyişmədən böyük olur ifadəsini biz işlədə bilmərik. Əyri xəttli hərəkətdə yol yer dəyişməyə bərabər ola bilər. Bu da yanlış ifadədir. Yenə dediyim kimi təkrarlayıram. Yol yer dəyişməyə nə vaxt bərabər olar? Əgər cisim düz xəttli hərəkət edərsə, istiqamətini dəyişməzsə. Yox, əyri xəttli hərəkətdə artıq cisim nə edir? İstiqamətini dəyişir. Onda onun getdiyi yol yer dəyişməyə bərabər ola bilməz. Baxırıq nə? 4-də deyir, yerin günəş ətrafında hərəkəti. Bu, əlbəttə ki, əyri xəttli hərəkətdir. Cavab olur nə? 1, 4, A variantı. Sonra, burada yoxdur, baxırıq 18. 3 avtomobil A nöqtəsindən
B nöqtəsinə müxtəlif trayektoriyalar üzrə hərəkət edir. Cisimlər B nöqtəsinə çatdıqdan sonra hər üç avtomobil üçün hansı fiziki kəmiyyət eyni olar? Baxırıq. Gəlin buradan baxaq. Hər üçü A nöqtəsindən başlayır. Bu göy avtomobil birinci trayektoriya üzrə, yaşıl avtomobil ikinci trayektoriya üzrə, qırmızı avtomobil isə üçüncü trayektoriya üzrə hərəkət edir. Yəni hər biri fərqli trayektoriyalarla hərəkət edir. Yəni dolayısıyla hər birinin getdiyi yollar da fərqlidir. Bəs hansı kəmiyyət eynidir? Baxırıq. Hər biri A nöqtəsindən başlayır və dayandıqları nöqtə eynidir. Başlanğıc nöqtələri də eynidir, son nöqtələri də. Dayandıqları nöqtə də eynidir. Bu da nəyi bildirir? Bu cisimlərin hər üçünün yer dəyişməsinin, bu avtomobillərin hər üçünün yer dəyişməsinin eyni olduğunu bildirir. 19. Velosipedçi əvvəlcə 200 metr şimala, sonra 200 metr cənub istiqamətində hərəkət etdi. Onun getdiyi yolun yer dəyişməsinə nisbətini tapın. Məsələn, tutaq ki, idmançı əslində istənilən nöqtədə ola bilər. Biz tutalım idmançı bu nöqtədədir. Bu mərkəzdədir. Bura bir O nöqtəsi deyək. Sizin bu nöqtədən şimala doğru neçə metr gedir? 250 metr. Qalxsın 250 metr tutalım bura, şimala. Burada olsun A nöqtəsi. Buranın uzunluğu nə qədər oldu? 250 metr. Gəlin buradan yazım. OA bərabərdir 250 metr. Bir də nə edir? Deyir 200 metr cənub istiqamətinə. Cənub arada aşağı. Deməli 200 metrdə yenidən aşağı düşür. Burada olsun B nöqtəsi. AB-nin uzunluğu nə qədər olur bəs? AB xətti də olur 200 metr. Yaxşı, bizə artıq hər şey aydındır. Bu cismin nəyini istəyir? Getdiyi yolun yer dəyişməyə nisbəti. Əvvəlcə nə edək? Getdiyi yol tapaq. L bərabərdir. Neçə metr yol gedib? 250, bir də 200. Yol bayaq dediyimiz kimi gedilən ümumi yolu tapanda cismin getdiyi bütün yolları biz nə edirdik? Cəmləyirdik. 251 gedib, 201 gedib. Bunları toplasaq eləyər 450 metr. Yaxşı, yolu 450 metrdir. Bəs yer dəyişməsi nə qədərdir bu cismin? Yer dəyişmə bərabər nə idi? Cismin başlanğıc nöqtəsi ilə bunu yazın bu rənglə. Cismin başlanğıc nöqtəsi ilə son nöqtəsini birləşdirən. Yaxşı, bu yolun ümumi uzunluğu nə qədərdir? OA-nın uzunluğu 250 metr. AB isə 200 metrdir. Onda bu hissəyə neçə metr qalır? 50 metr qalır. Deməli, OB hissəsi bərabərdir 50 metr. Bu isə bizə nəyi verir? Başlanğıc və son nöqtə arasındakı məsafəni, yəni nəyi? Yer dəyişməni verir. Yer dəyişmə isə 50 metrdir. Bizdən bunların nisbətini istəyir. Yəni, yol bölünsün yer dəyişmə nisbətini istəyir. O da nəyə bərabərdir? 450 metr bölünsün 50 metr. Bunları biz ixtisar eləsək, metrlər ümumiyyətlə gedir. Sıfırlar gedir. 45-i 5-ə bölsək görək neçə qalır? 9 qalır. Deməli, cavabımız nə olur? B variantı. Baxaq 20-ci suala. 20-ci sualda deyir ki, qrafika əsasən aşağıda verilənləri təyin edin. Koordinatın zamandan asılı qrafikini verib bizə və grafikin üzərində iki fərqli A və B cismi var. Aşağıda verilənlər də bunlardır. Cisimlərin görüşdüyü zaman biz əgər koordinat qrafikində cisimlərin görüşdüyü nöqtəni axtarırıqsa, zamanı axtarırıqsa, həmişə həmin cisimlərin xətlərinin, yəni trayektoriyalarının kəsişdiyi nöqtəyə baxmalıyıq. Burada da görürük, bunların trayektoriyası harada kəsişib? Baxın, bu nöqtədə kəsişiblər. Yəni, zamanın 5-ci saniyəsində. Baxın, 5 saniyədə, 5-ci saniyədə nə ediblər? Bunlar görüşüblər. Sonra, A cisminin B cismi ilə görüşənə də getdiyi yol. A cismi, baxın burada. Hardan başlayıb? Sıfırdan başlayıb da hərəkətə. B cismi ilə görüşənə qədər əvvəlcə ilk 3 saniyə sox istiqamətində bu şəkildə hərəkət edib. Gəlib bu nöqtəyə. Neçə metr gəlib? Yaxşı. 0-dan 35-ə gəlib. Deməli, neçə metrdir? 35 metr bu yol gəlib. Sonra üstə gələk. Qayıdıb ilk soxun əksinə 2 saniyə hərəkət edib görüşənə kimi. Yəni 3-dən 5-ə kimi. Burada neçə metr gəlib? 35-də idi əvvəlcə. Koordinatın 35-ci nöqtəsindədir. Son nöqtəsi oldu 20. Yaxşı, neçə metr gəlmiş olur bu? 35 çıxılsın 20. Yəni 15 metrdə burada gəlib. Yaxşı, bunun deməli A cisminin getdiyi artıq görüşənə qədər getdiyi yolu tapdıq biz. 35-in üstə 15 gələndə eləyər 50 metr. Bunu da elə buradan qeyd eləyək. 50 metr. Sonra B cisminin A cismi ilə görüşənə dək getdiyi yol. B cismi hərəkəti hardan başlayıb? Bunu da yazım qırmızı rənglə. B cismi koordinatın -8 nöqtəsindən başlayıb hərəkətə və ilk 3 saniyə ərzində gəlib koordinatın 0 nöqtəsinə. -8-dən 0-a gəlib.
Neçə metr yol gəlib bu? 8 metr yol gəlib. B cismi. Üstə gəlinsin. Sonra 3 saniyədən 5-ci saniyəyə qədər görüşənə kimi, yəni hərəkətdə olub və həmin müddətdə nə qədər yol gedib? Sıfırdaydı. Baxın, bu saniyə koordinatının hansı nöqtəsinə gəlir? 0 nöqtəsinə. Deməli, 3-cü saniyədə sıfırdaydı. 5-ci saniyədə harda olub? 20-də. Deməli, burada neçə metr yol gəlib? 0-dan 20-yə 20 metr yol gəlib. Bunları toplasaq neçə eləyər? 28 metr. Deməli, B cisminin A cismi ilə görüşənədək getdiyi yolda 28 metrə bərabərdir. Bunda testi bu qədər. Sağ olun, salamat qalın.